Xoş gördük, hörmətli həmvətənlərimiz. Bir nədə background verilişi ilə sizin qulluğunuzdayıq. Bugünkü birinci bölümdə ırqçılığın nəticələrindən söhbət eləyəcəyik. Keçən bölümdə də reysizmə işarə olundu ki, nəhayətən bizim amacımız bu verilişlərdən, silsilə verilişlərdən gəlib bir yerə çatmaqdır. O da Azərbaycandır, vətənimizdir. Güney Azərbaycanda biz daxili istismardan, müstəmləkəçilikdən söhbət eləyəndə bu ırqçılıqdan naşi olan bir deyirlər ki, siyasətdir ki, mərkəzi hakimiyyət tərəfindən qabağa aparılır və biz Azərbaycanlılarda belə bir siyasətə məruz qalmışıq. O yüzden birinci bölümümüz ırqçılığın nəticələridir. İkinci bölümdə də böyük bir həmasədən söhbət eləyəcəyik. 1385 ya May qiyamından söhbət eləyəcəyik ki, Güney Azərbaycanlılar tarix yazdılar və o tapdalanmış hüquqlarından ta Məşrutiyyətdən günümüzə qədər böyük, ən böyük deyə bilirəm ki, bir həmasə idi. Onun da deyirlər ki, il dönümüdür və xurda dərəfələrində yox, biri xurdatdan ta onlar biri xurdatdan soğuşandan da sonra bütün Güney Azərbaycan həyatda idilər və siyasi bir imza atıldı Güney Azərbaycanlılar tərəfindən. Təbiətən bu günün də haqqında söhbət eləyəcəyik. Və maraqlıdır ki, Quru xanımdan da işləcəyik Xurdat qiyamının nəticələrindən və nələr baş verdi ki, təbiətən Quru xanımın söhbətləri biz üçün maraqlı ola bilər mən üçün milli faalına. Xoş gördük Quru xanım, mikrofon sizdədir, birinci bölümümüzü, mövzusu da ki, təbiətən keçən həftədən qalan bir mövzudur ki, ardı-ardına gəlir mövzularımız. Nətayic nəcat pərəsti, farsçası və ırqçılığın nəticələrindən söhbət eləyəcəyik. İkinci bölümdə mən bir kiçik, qısa müqəddəmə dedim. Buyurun, mikrofon sizdədir, eşidək sizdən. Xoş görürüz. Çox sağ olun, Məhbub bəy. Salam sizə, salam əziz həmətənlərə və efir otağına. Siz çox gözəl müqəddəmə götdünüz. Vaqiyyət budur ki, mən qəstim budur ki, əgər imkanı ola sonra, bu silsilə verilişləri eləyə bilərəm ki, məktub eləyəm və biraz müfəssəl bunu intişar əlinə tapışıram. Məsələ budur ki, irqçılıq ya reysizm bir şeydir ki, biz o coğrafiyada, yəni İran coğrafiyasında çox az ona əslən təvəccüh göstərmişik. Məsələn, bilmirmişik ki, belə term, belə məfhum varmış. Və təzəlikdədir və Azərbaycan bu zəminədə gələ üzünə vaqən iftihar edir ki, piştazdır bu olu məruf. Yəni, təli edardır bu hərəkəti ziddi reysizm ya nicad pərəsti əleyhinə Azərbaycan başlayıb hərəkatın. Və illəti də çox bəllidir, çün tarixdə çox çətinlik çəkib, çox təhqir olub. Və o, böyük cayqahı ki var idi, məqamı ki var idi İranın sahəsində, hükumət əlində bir millət ki, özün çox sahibə iftiharat bilirdi, birdən xoşumuz gələ-gəlməyə çox fəlakət və zillət ilə üzbəyüz olur. İlləti də əvvəl fikir edirik ki, məsələn, fəqət budur ki, hükumət əlimizdən çıxıb, öz ziyalılarımız çox buna əslən vaqif dərlər bu məsələyə. Vəli yavaş-yavaşdır ki, bu məsələ, məsələn, mən çox cədiddən bir dənə kitab əlimə keçdi ki, orada görürdüm, hətta məsələn bizim dahi pişəvərimiz, bu məsələdən çox uzaqmış hətta, çünki əsələn o zaman bu məbahis, bu termlər mətrəh dəyirmiş və məsələn Muhammed Əmir Rəsulzadiyə çox tənqid eləyir ki, Fars-Türk məsələsini atıb ortaya və bu qəşəyişdəy, bu çox vəhdət-i kələməni ya vəhdət-i hərəkəti zərbə vurur və sonra elə bu pişəvəri özü görürük ki, sonradan Muhammed Əmir Rəsulzadənin nəticələrinə yetişir və başa düşür ki, burada çox belə güclü irqçılıq var bu məmləkətdə və o məsail ki, qabağa gəldi.
هر حال دا پس مسئله بوده که ریسیسم یا نژاد پرستی ارکچله بیر به اصطلاح یونیورسال شی میش، یعنی جهان شمول بش عمومی و عمومیت در واقع تاپ دنیا دا و بو بیردن باشده بیرسیش که مثلا سرلار دا چوخ بلا رسم بی که آیا اول اقتصاد حرکت گلدی سرا ایدیا یه راشتی یا اینکه بونون تام ترسسی اول ایدلر به اصطلاح حرکت چخور سورا اون üstünde مدنیت یارانور فلان ولی بعضی یرده واقعا görürük ki مفاهیم özüne göre bir canı var bir hayatı var و بونی çok bela funksiyonal değiller yani çok bela zaede var ya bir ne derler yani الیا بیلمرخ بونی فقط بی فونکسیون اولاراخ توضیح برخ که الیا بیل چون مثلا بیر در بیر مادی اتفاقلار توشتی ایدلر یارانده ایدلر در اوزی بی مادی حرکت ده واقعا یا بیز بلا و گره توجه گرسده هر حال دا منی مثلا بودم فرو خانم بیر ساواش هر زمان اولوب دا ایده دی مادی حرکت لره üstünde یا هانسی اول دی هانسی ایده تاثیر کوه bu bir nədə bizim elə Azərbaycanda da bəzən teorinin fiqdanı, yoxluğu, boşluğu ki Azərbaycançılıqdan biz söhbət edəndə bir ideoloji olaraq bunun zəmin bunu yaradıbdır ya bu ilədir ki eləyə bilir zəmini titrədə və eləyə bilər bir toplumsal hərəkətlərə və siyasi bir amma zorunda fəaliyyətlərə vasitə. Bu da bir sualdır ki təbiətən mütməndən siz buna cavabınız olacaqdır. Buyurun. یو مطمئن امیز محبوب بای من بنا جواب بولا چون که مسئله بودی واقعا آذربایجان بیدن چوک بلا نجور دیم بو بسیلا ملی شعور یا اویانوش حرکاتی فلان بیزده بیراز گج من فکر دیدم اتفاق توشتی اما چوک گجلی اتفاق توشتی یعنی بو واقعیتی گره قبول الیه اما هر حال دا بودا وارده که او ایدلرین بسیلا علماماغی bu mütalaa ki biz gerek göreydik bu meselelerin üstünde her halde ittifak düşmemişti. Veli Azerbaycan bu mesela kıyabi ya bu fiqdani her halde cübran edeyim. Mesela o kitaplar ki yazılıp, o mağalalar ki yazılıp, o hareketler hamısından mühim. O hareketler ki cumbeşi hareketler yani milli hareket ve o uyanış hareketi ve o ki neçə vəchi varmış vağən. Yəni, Azərbaycana qədən baxır, bir vəchdə xulasə olmur Azərbaycan. Vağən o ki deyir, dünya sığmaz mənə. Adam bunu bu hərəkatında iqrağamız demirəm. Vağən, elə bilmərik ki, fəqət bir vəchi onda görək. Çox belə mürəkkəb bir hərəkətmiş. Hər halda, mən istəyirəm bunu təzih verəm ki, bu hardan başlandır rasizm modern, mesela. O modern rasizm, modern nejad pərəsti. و برون üstünde biz 2-3 جلسه danıştık. Bilirəm ki biraz ehtimalən perakende olub və ya məsələn çox müşəxxəs mən işarə şahid eləməmişəm ki əlan elə bu cümlə ya bu paragraf nəyə işarəti var. Amma hər halda mənim işarətim qərb fəlsəfəsi nədir. Və inki qərb Əlbəttə Furu xanım, mən bu verilişlərə bir demiyəm bir tozih ya bir təsih olsun. Mən əsas eləyəm ki o zaman ki biz təbiətən bu teorik məbnaları siz açandan sonra əgər buna bir siyasi bir xəmirmaya da eləyə bilsin qataq gələcəkli ilişkilərimizdə təbiətən bu teorilər özlərini göstərəcəklər. Yəni bu terminlər ki siz tərif edirsiniz və rişələrinə işarə edirsiniz, kütüklərini axtarırsınız, tapırsınız tarixdə, qərbdə, şərqdə ki keçən bölümdə təbiətən qərbə işarə olundu. Mənim şəxsi nəzərim budur ki bir siyasi yön veriləndən sonra aydınlaşacaq ki biz neçə cələsədən sonra əgər bir siyasi bir qatılımız olsa və siyasi bir sima da versiyox, yəni müşəxxəs mövzuların üstündə, əgər Azərbaycan üstündə söhbət eləsiyox, təbiətən bu teorilər ki, siz üstündə söhbət eləyirsiniz, bunlar özlərini daha artıq göstərəcəklər və bunlar hamısı pis zəminədir və bizim də bilinçin adı background-dır. Buyurun. Dəqiqən, çox sağ olun. Məsələ budur ki, biz dər vaqə background-ı danışırıq burada. Yəni, o piş zəminə, o vəziyyət, o tarixi vəziyyət ki, usulən bizi yetirib bura, bu vəziyyətə. Həm dünyada, həm İranda. Məsələ budur ki, biz bir, məsələ, xas təcrübə eləyirik, vəli o biri millətlərdə, başqa millətlərdə vaqən reisizmi zadi təcrübə eləyirlər.
Məsələn, İrlandiyalı neçə gün bundan qabaq gördünüz də, vaxtı dedi ki, biz istəyirik bir müstəqil dövlət Filistində təşkil tapa. İsrail ki, ona mesela tənqid etdi. İrland dedi, biz kolonializmi təcrübə eləmişik. Yəni, İngilisə biz istimarı təcrübə eləmişik İngilis tərəfindən. Və ona görə biz başa düşürük ki, bir dövlətsiz millət eləyə bilməz ki, öz müqəddəratını təyin eləyə. Və o dövlət də əlbəttə ki, onların mənzuri Həmas deyil. Bunu gələk kamilən müşəxəs eləyək ki, Avropada heç kəs Həmasa xoş üz göstərmir. Məsələn, odur ki, bir təşkilat xodgərdan, bəsələ hər halda Filistində var ki, Məhmud Abbasgil. Əgərçi kifayət nədir, bəsələ çox təsirləri azdır, çox belə güclü dəyərlər, çox belə huşlu dəyərlər. Amma əgər ki, müsaidə eləsinlər, bəlkə onlar eləyə bilərlər ki, bir o taleyin, der vaqa Filistin taleyin onlar mayen eləyələr və bəd bu məsələyi fundamentalizm İslami filan biraz bəstələf titiləsi çəkilsin aşağı, yəni bu İslam girayı nə deyərlər, çox ifrati, aşırıcı der vaqa İslamçılıq, bir də titiləsi çəkilsin aşağı, hamıdan mühim İranın der vaqa əngin basınlar bu cür. Hər halda mən istəyirəm deyəm ki, bu məsələ qərbdən nəşət topu modern halətində və o da budur ki, biz görürük ki, qərbdə də var Rönesansdan bu yana onlar klasik ədəbiyyatı, yəni Yunan, Romli qoyurlar İncilin qabağına bir müvacihə yaranır burada ki, İncil düz deyil ya o klasik ədəbiyyat, klasik məsələn fəlsəfə ki, Yunan və Romda varmış. Və sonra yetişir yavaş yavaş o bəsələ maarifləşmək ya aydınləşmək bəsələ əsiri ki, roşəngəri deyilir Farsıda. Və orada bunlar öz filosofları yenə başlayırlar qərbi, tamam biz qərbdən danışırıq. Qərbi filosoflar başlayırlar ki, bəsələ elm yavaş yavaş şeylər göstəriş tapır bu məmləkətlərdə və inki o təbii elmin yanında otomatik bunlar başlayırlar, onun metodlarını işlədirlər bərin ki, məsələ, caməni də tozih verələr. Yəni, əgər siz eləyə bilibsiniz, məsələn, maşin düzəldəsiniz, indi o modeli, maşin modelini istəyirsiniz, apararsınız camədə, deyərsiniz ki, məsələn, hamı hər şey mekanikidir, hər şey piçum uğrayı ilə bir-birinə vəsl olur və hər nəmlənin bir fonksiyonu var və belə-belə. Və dedim ki, iki dənə dünyanı, məsələ, fəth eləyiblər, ya təcavüz eləyiblər iki dənə dünya, biri Afrikadır, biri Amerikadır və vaxtı özlərini müqayisə edirlər o insanlarla ki, onların maaşlarını əlindən alırlar, özlərini öldürürlər, köləliyə çəkirlər filan və görürlər ki, nə qədər gücləri var. Bu yenə o təbiət istilah şeyindən təsviri gəlir ki, pəs biz elə o əslanıq ki, məsələn, meşələrdə hamını əsir eləyib özünə və elə bilirik ki, dünyanı biz fəth eləyək və yavaş yavaş çox belə və o bəstəla patriarkal, o bəstəla mərd salari, pədər salarda ki, çox güclidir. Usulən din bunlara kömək eləyir bu təsvir sazidə və özləri də fəlasəfəsi kömək eləyirlər. Və inki biz usulən bədən bəstəla yavaş yavaş təhqir olunur, ya fəqət bəstəla nə deyərlər, beyin ya şuur çox ərc qoyunur. Və bu olur ki, biz o cəmaətik ki, ağlımız çox işləyir, ağlımız çox işləyir və o biri cəmaətlər küləliyə yaranırlar və gərək cisimləri ilə, fizikləri ilə də vaqa işləsinlər. Və bunlar, vaxtı yetişirik ki, 19-cu əsrdə görürük ki, bunlar yavaş-yavaş dahi olub ağ qərbi ölkələr. Yəni, bunlar öz dəyinə bir nəcat tərif eləyiblər və dedik ki, William Jones bir nəfər bir şəbahətlər tapdı, özü fikr eləyir ki, bir şəbahətlər tapdı sanskrit dilin və Avropayı dillərin arasında və sonra bu teoriya aryayı şey oldu, mod oldu və vaxtı ki siz bir dənə dil tapırsınız ki böyük anadı bu hamı dillərə, yəni bu hend Avropayı dillərə. O dili bunlar deyirlər ki, sanskrit deyə ehtimalən və yəni ki, sonra onun üstündə bir nicad düzəldirlər ki, nicad aryaydı və sonra ona baxdarırlar, bir vətən tapalar ki, vətən bu, gərək bir yerdə yaşaya da bir qom əgər ola, hər halda gərək coğrafiyası ola.
و یواش یواش ایتشیلر اورا کی اول دیلر بیلمیرم بالتیک دریاسونون کنارنده ایمیشلار سورا دیلر کی قفقازده ایمیشلار سورا دیلر جیهون نمیدونم هارده ایمیشلار سورا یواش یواش ایندی مثلا بو عالملر دیلر کی تقریبا 3 میلیون کیلومتر دیلر بلارن مثلا محققلری دیلر کی بلار 3 میلیون کیلومتر ندیلر بلار بلار اولارن اولری ایمیش 3 میلیون کیلومتر جغرافیا و مین ایل ده اوردا یاشیدلر خب بو چوکلاری شکه سالب یواش یواش شبهه وادار لید کی به اولار بلشه کی بیر قوم او دا او زمان 3 میلیون کیلومتر ده یاشیا و بی دیل دانمشا مثلا و آری اقوام ده اورده اولمیا فقط هند اروپایی دیلر دانشسون یا آریایی دیلر دانشسون و بلار ده هموسی بیر نجات دانشسون هر حال ده او دفعه ده دیدیم هوش مصنوعینین بعضی خیرره وار چوخ ده شرره وار بیری ده بودی که بلار سخوبرار به هوش مصنوعی ها Artificial Intelligence و سیز هر نه سرچله ایسوز اینترنت ده زاد ده بو دیل ندی ده هند اروپایی او دیل ندی ده هند اروپایی و بو قوم کیم دی بو هند اروپایی یعنی بو وضعیتی بلار اندی گتری بلار طبیعتا فرو خانم بیده نده مسلوب به سابقه ده یعنی بلا بیر باخش بلا بیر رو کرد او دا او دایر طول معارفلر چه فرهنگ لغات ایدی چه قرب چوخ یکشتش سویه ده او زمان چه کتابت چوخ اهمیت وار ایدی کتابلار چه فرانسه ده لندن ده چاپول ایدی بیر طرفتن انترنت دنیا سویه ده ویکیپیدیا بو رسالت یالده بولینا و ویکیپیدیا استرده کمی یون ورده زهد ورده bir tədad millətləri əzdi, bir tədad millətlərə tarix yazdı, üstün gördü və bir növdə huşu məsnuyu əsas edəyəm ki, belə bir risaləti, yəni yuxarıdan aşağı mühəndisi, toplumsal mühəndisi də nəcər söhbət eləsək, eləyə bilək ki, müdiriyyət eləyə, yəni əsxana umumiyyə təsir bıraxaq. Bir növdə huşu məsnuyu bu işi görür. Buyur. Bəli, dəyəqən oturdu. Və hər halda bunlar dedilər ki, biz ən güclü nicadıq, biz ən güclüyüz və salim və gözəl və huşlu nicadıq və hamı zəif nicadları biz əzmişik. Biz əsən Allah bizi yaradıb ki, fəth eləyək, qələbə eləyək düşmənlərimizə və o bir nicadlara filan. Və o iki dənə nicad ya iki dənə millət ya qom ki, bunların içində zəif imişlər, o da İslav və İspaniyalardırlar, İspaniyalar Öməviyyə vurdu, İslamlılar, yəni Ərəblər vurdular və İslavlar da istilah Balkanda, zatda, bu yanda, o yanda, Osmani. Deyirlər, bu istisnadır, yəni onları bu cürü təvzih verirlər. Hər halda özlərinə bir tarix fəlsəfəsi yazdılar ki, tarixin bir şey olar, amacı olar və bir ağazı olar, bir qayəti olar. Ağazı Yunandı və qayəti də elə sonradan gördük də bu əvaxir məsələ Huntington və o birilər deyirdilər ki, liberal demokrasi qərbi. Qərbi liberal demokrasisi də qayətdir indi. Vəli o zaman da məsələn Hegel deyirdi ki, dövlət modern. Modern dövlət bizə qayətdir və Alman axır nəticəsidir. Belə şeylər. Yəni, vaqən çox böyük-böyük sözlər öz barəsində bunlar deyirlər. Və Yunani dedim, bunlar kamilən Yunani kəstilər o məntəqədən. Yəni, nə İrana bu qonşudu, nə bilmirəm, Beynun Nəhrəy, nə qonşudu, nə Samilərə, nə Feniqilərə, nə Mistrə və belə təsir alıb Mistrə. Bunlar hamısı həsb olundu o modeldə ki, Aryai modelidir. Ta inki biz deyək ki, model bu insanlar ki, Aryaydılar, bunlar özləri yaşayıblar, izole bu elmi pərvəriş rəblər, heç kəs bunlara köməliyib və belə şeylər. Və hətta iş ora yetişdi ki, o vaxtı William Jones bu şəbahət dilləri məsələ kəşf elədi, bir ayrı almani alim gəldi, bir azmayışqah düzətdi. Əgər yadınızda qalsa, mən keçən dəfə dedim, bu məsələ çox xətərnaqdır ki, siz fikir edirsiniz, hər nə məsələ ulum təbii təvzih verir, ulum ictimaiyyədə gələ onu təqlid edir ya o cürü yanaşa məsələyə. Bunlar gəldilər, bir dənə azmayışqah düzətdilər, laboratuvar, orada səsləri məsələ imtihan edirdilər. Ava, istilah, sən nəcuri tələffüz eləyirsən bir şey və bunların üstündə bunlar bir istilah fikir edirlər, təhqiqat elmi görürlər. Həncərəni bilmirəm, əndazə tuturdular, hardan sən danışırsan, o birisi hardan danışır, belə şeylər. Və inki, bəli, yavaş yavaş yetişirə bura ki, bir böyük mühacirət sürət tapıb və o böyük mühacirət bulmuş ki, bu aryai qovmi iki dənə bölür dərbaqə. Biri gedir Urupiya, biri gəlir, məsələ, şeyə, bu
حوالی قفقاز یا حوالی به اصطلاح گردنیز و اردن بولار ساواشلار گنا بیر بیرینن بیری گدیر هنده بیری گدیر ایرانا و خلاصه بو مهاجرت در بو قومی شیلیر داره پخش لیر دنیا دا و ارو آسیا هم موسی بیلی سوسیز هر ندان شسوز ارو آسیا دا بلار دیالر هند اروپایی دی و ایندی که بلار استقلال تاپو بلار مثلا آذربایجان استقلال تاپو ترکمنستان استقلال تاپو قرقیزستان قزاقستان چون شورویلر دا روسلار دا تمام بو تئورین üstünde بنا ایلمیشتیلر هر نیازوبلار سیز وقتی بیدن پیشورزوز وار علمده و اونون üstünde هر شیء بنا علیسوز düzeldisiz bu sizin در واقع تحقیقاتتون ضربه vurur آسیب vurur چون سیز پیشفرزوز وار بی شیء پیشفرز tutupsuz که بوردا آریایلر یاشیبلار و ترکمنستان مثلا اولور آریایلر بوردا یاشیبلار سورا سیز گالیبسوز مثلا بورا مهاجرت الیبسوز vurupsuz öldürüpsuz böyle şeyler حال اینکه دیدیم الان بی سری عالم‌لر که به اصطلاح شیء دلر روسات تا دلر اتفاقا انگلیسی دلر بولار دیلر یا آمریکایی دیلر مثلا بولار کاملا بو نتیجه چیپلر که بلا مهاجرت در اتفاق توش می و اصلا بلا پاک و خالص نژاد یاشا می تاریخ ده و او وطن 3 میلیون کیلومتر مربع اصلا اولان نه که سیز 3 میلاد دانگاباخ مثلا بی قومبه بلا تورپاها صاحب بلا و بیر دیل دانشا بلار تمام افسانه دی و بو افسانه لرن üstünde görürüz ki bunlar neler yaradıklar. Ne tanha özlerine mesela tarih yazıklar ki öbürü akvama da tarih yazıklar. Bu dislocation derler buna. Yani ki yersizlik. Yani sen vakti bir tane Aryayı kom düzeldiysen onu yersiz eliysen 3 milyon kilometre kim aktarabilir? Görer bu vagan bunlar harda yaşayıplar. Bunların dilleri nemineymiş. Bunların mirası mesela nemineymiş. Bu mira, bu yersizliği sonra bunlar verdiler der vaqe o biri milletlere. Mesela Hindilerde de bu var idi. Bazı ziyalılar başladılar bunun üstünde işleme. Gözlerin İngilizce mesela yakın görürdüler. Ama hoşbaktan İngilizce o devlet ki istiklaldan sonra geldi iş başına. Bunları aslen yol vermedi hükümeti dastgaha. و در واقع او ارتشلیق و راسیستی ایدولوژی یه تاپ بادی هنده اندی فرو خانم اله برده او بیاخشو صحبتت بید بارازا الیا بلو فلش باش براخ چه بیر زمیننن صحبت الیوخ بیر مستملکسیلیقه معروض کلان بیر هند ölkəsindən صحبت الیوخ چه اون اسنده مهاتما گاندی چخی زواره لرنهدو چخی بیر بیر جنبش یارادیلار و بو Eyniyyət Hindistandan söhbət ediyoruz biz. Yəni, Hindistanın varlığından söhbət ediyoruz. İqtisadiyyatı xətərdədir, varlığı, fərhəngi, kültürü, hər bir şey. Və burada görüyor ki, o deyil, toplumsal və ictimai bir hərəkət, o idə ki, əgər çox belə kökəlmişdir, çox belə fərbi olmuşdur danışqalarda, universitələrdə, qərbi ölkələrdə ki, eləyə biləydi o idiyə dayanaraq gəlsin Hindistan istimarlarsın. Amma o Hindistan milləti idi ki, usiyan elədi və bir, deyirlər ki, bir gecədə də kifak düşmədi. Bir prosesdən söhbət edəyəm, bir gedişatdan söhbət edəyəm ki, eləyə bildi istimarın və deyə o müstəmləkəçiliqə Hindistanda son qoysun. Buradadır ki, adam bəzən esas edir ki, toplumsal hərəkətlər, ictimai hərəkətlər və siyasi hərəkətlər ki, bağımsızlıqdan söhbət eləyək, ya məsələn, istimardan qurtuluş hərəkatı, bunlar yeri gələndə özləri ideyə və teoriyə də qələbə gəlmə qabiliyyətləri vardır tarix boyu. Nimonəsi də siz gözəl yerə gəldiniz, çatdınız. Mən istədim bir flashback buram. Mən bayaqlar dedim ki, sualın cavabı sizdədir. Siz bir suala cavab verdiniz, amma bir təhlil ortaya qoydunuz və mən esas edəyəm ki, bu sualımın cavabını aldım. Buyurun. بله منظورم بوده که الان او مثلا سیز باخوز مرحوم زهتابی او کتابوندا تاریخ ترکان قدیم که من فارسیز مخوموشم اردا چوک گزر مسئله اشاره دیر گیریر به صلاح تاریخی وضعیت توضیح ورر که آریایلار گلممیشتن گاباخ بردا آیره اقوام یاشیردیلار باشگاه اقوام یاشیردیلار و بلان دیلر واردی bunlar özləri istila imperatori sahib edirlər ya hakimiyyət edirlər öz torpaqlarına və neçə dənə əqvam bir-birinin yanında yaşayırdılar və heç müşkilləri də yox idi. Hər halda bu o fərziyyədir ki
زهدابی به اصطلاح قبول الهی، چون اون دوره همه بود پرزی، یعنی قبول الهی دی، یعنی اصلا بیتن آیه مقدس الهی دی، علاوه قرآن مثلا آیه اساس هم بی مسلمان ها دی اصلا. اگر دی ایدون که بلا فرضی یا اشتباه دی هیچ کس قبول الهم از دی. اما ایندی یواش یواش چخلاری ترکمنستان دا مثلا چخ حفاری لیبلر یری گزیلر شلان بی سری معماریلر تا پوپلار که اردا هم ترک وارمش هم عرب وارمش هم آیری به صلاح اقوام که الیا بلرسن مثلا دیستن هند اروپای دیلی دانشرمشلار. بنابراین اصلا وجود دارمش که سن 3 میلیون کیلومتر مربعی ورسن دیستن بی قوم اردا یاشیب آبیری اقوام اصلا اردا یا خوموشلار یا بیز بلاری همسون بینن آفارمش بلشه یولان دهی. و مثلا بودی که مهاجرت چو آز در واقع دنیا دا اجور که بولار دیلر آریایلار آریای پرسلر دیلر اجور اصلا انجام تا به چو آزمش و اصولا عمدتا اولار که بیر یه ده اتورولا ندیلر یک جانشین ها و اولار که کچره دیلر اولار چو بیربینن بسلت لیبلر بیربینن چو بسلا ازدواج لیبلر و در نتیجه اصلا سن دیگه بیمستن که بیز بیرده اتوموش تو مثلا کچرلرن نشیمیز یا خودی یا بلار هموسی بیبینن گاتشی بلار گارشی بلار ازدواج لیپلر در نتیجه او شیلر و دیلر بیبینن وام آلو بلار. یعنی سیز باخوز مثلا ایران دا بیز هم مثل دیار اش تانه دیل وارمش عربی وارمش فارسی وارمش ترکی وارمش او بیوه دیلر دیلر بلار. Başqa millətlərdə, başqa cəmaətlərdə öz dillərini danışırmışlar. Məhəlli dillərin, məntəqəyi dillərin və çox da güclü danışırmışlar. Və onlar həsv olunmayıb o zaman, imperatori zamanında. Və bu hər halətdə beləymiş. Və dillər, məsələn siz görürsünüz, farsi nə qədər ərəbidən kələmə götürüb, nə qədər türkidən kələmə götürüb ki, çox vəsələ bu Muhammed Ali Furuqi çox şikayət edir, çox narahatdır ki, ترک ها فرهنگ نداشتن، ترکلر کلتوری یو خودی ولی دیلرن بیزه باقش دادلار، چوخ کلمه بیزه وردیلر و اینکه چوخ اللشیلر دیلر بیستگاه دیلر ترکلر فروغدن صحبت ایرینده رزا خانون دیلر رو سال بولوندن صحبت کرده همدن درمز بلمغنه گرد. بله نخص و شهی دوردی نخص وزیر در فکر این دوره ایکی دوره اولدی. هر حال ده بو به اصطلاح بیز ایرانه اگر یتیشه چوخ قصه دانشاخ و گنه گلجه ده دانشاجیخ من ایکی دنه موردم وار بیری تاریخ مختصر ادبیات ایران دی که 1373 در واقع بو منتشر رو باخوز چوخ قدیمی کتاب ده یعنی شاید 20 یل تقریبا 25 یل بوندن قبا 30 یل استاد علامه جلال الدین همایی بو یازوب نمینه مثلا بیر بیوک قوم وارد آریایلر بلار خارزمده بیر بیرنن یاشیر دلار سورا بلارن باخوز افسانیه باخوز سورا ساواشلاری اولور بیر بلارن بیر گروهی کوهای هندوکش هندوکش دیگه هندوکش هندوکشتان هندوکشتان بلار عبور الیلر هندگ دیلر عبری دسته خارزمین جنوبنده گالر و سورا گلیلر جیهونان کچیلر گلیلر ایرانا سورا گدیلر شمال شرقه اردا به اصطلاح آریایی یا ایرانی دیلری اردا شیلیلر دوزلیلر سورا گدیلر شمال غربه و غربه یعنی آذربایجان طرفینا اردا ماد گویلر از آددارن لحجه مادی دانشیلر سورا بلار گدیلر بیمیرم شرقه بلوچلار اولولار اردا گنه بلوچی مثلا بیر شاخه ایرانی دیلر دی سورا گدیلر گنه جنوبتا هخامنشیان گلیر فرس یا پارس اولور و بلا بلا یعنی الا او دیسلوکیشن که من دانشتم یعنی یرسیزلیخ بو اولور که آریایلن جرمن بیمیرم انگلیس بسلا فرانسوی یرین اتریر اوزن استیر قفقازده تاپا özün istəyir məsələn nə bilim Qaradənizdə tapa İraniya da ya o Farsa da dər vaqə ya mənzurum tamam Farsa da elə o ziyalılar ki bu yolu getdilər onlar da əlləşirlər ki yersiz olalar yəni tərəf inanmır ki məsələn o zaman hələ Azərbaycanda məsələn iki dənə ayrı qom yaşayırmış əslən ya nə bilim bəluçlar bir ayrı qomdi, ya kürt bir ayrı qomdi, ərəblər, samilər orada yaşayırmışlar. Hamısın bu gələh dərbaqda bu cürü yığa yığa bir yerə və deyə bunlar hamısı biz
ana dilik ve bunlar hamısı zir məcmua deyirlər, nə deyirlər, bizim bir parçamızdırlar dər vaqə. Və heç kəs eləyə bilməz deyə ki, Azərbaycan məsələn ayrı dil danışıb ya ayrı məsələn qovmamış. Və sonra da ki, yetişirik o məruf tezə ki, bəli, Moğollarla Türkiyə gəldi Azərbaycana və türklər bir dəfə min il bundan qabaq, məsələn, mühacirət elədilər, gəldilər bura. Harin ki, məsələn, Zohdabi sabit eləyir ki, əgər dili qoyasan ki, məbna qoyasan ki, məsələ, qovmi tərif eləyə, eləyə bilərsən, deyəsən, o dillər ki, orada varmış, çoxları türki dilinə nəsəb aparır. Ya ondan, məsələ, qohumdir hər halda. Bunlar tamam Zohdabi əlləşir ki, çox açıq baxa məsələyə və bu çox gözəldir. Yəni, bunların bu kitablar ki, o zaman çıxıb və çoxları əsir eləyib özünə, Zohdabi əlləşmir ki, bir ayrı reysiz və ırkçılıq qoya qabağa. Bəlkə əlləşir ki, bunları tozih verə ki, burada neçə millətliymiş həməşə, bura neçə qovmiymiş həməşə, bura neçə dilliymiş həməşə, neçə etnikiymiş həməşə. Və biz ehtiram qoymuşuq bir-birimizə, savaşmışıq da, cəng də aparmışıq, vəli ehtiram olub. Vəli o zamandan ki, bu, məsələ, Fars nasionalizmi ya Fars nicad pərəsti ırkçılığı başlandı, bu ehtiram bendən getdi, bu ehtiram əslən əzildi və tamam xas xüsusilə türklər və ərəblər oldular iki dənə qom, ki vəhşidirlər, bunlar şəmşir ya məsələ qılınc gücü ilə gəliblər. Bilir ki, ərəblərdilər, İslamı bizə veriblər ki, çox geri qalmışdı, biz bətər mədəniyyətimiz varmış. Türklərdəki kültür sahibi dəymişlər, fəqət qılınc sahibiymişlər, gəliblər və bizi əziblər. O da dəvə, əgər ərəbləri deyirlər 200 il, 300 il, bizi deyirlər məsələn 1000 il və bu çox belə böyük məsələdir. Yəni, istəyirəm deyəm ki, o tarix ki, o Avropa özünə yazdı və özün yersiz elədi, əlləşdi ki, özün bir cədd, bir əcdad tapa özünə Asiyada, bunun nə nətayəci var idi İranda? Məsələn, Pərviz Natil xanləri, ki, fikir edəm gələk xanləri, ehtimalən gələk Türk tifadır. Məsələn, bu özü iki dənə kitab yazıb ki, məsələn, kamilən orada tozih verir ki, şey nəminədi, farsi dili, məsələn, nəcürdi, hardan gəlib və o orada tozih verir ki, başlıyoruz farsi deyirəm, hindi-urupayı dillər tozih verir, bunlar bu rəviş tətbiqi, yəni elmi, tətbiqi rəviş ilə sabit olub ki, bunlar bir dənə vahid əsrləri varmış. O da hindi-urupayı arya idi. Və baxız nə qədər bunlara imtiyaz verir. Az qədim tərin zaman ta imruz vəsilə bəyan ali tərin əndişə ha və əbzar ərtibat zihni bozuq tərin və mütəmədin tərin باخوز همش تین ملت های جهان بوده است. مردمانی که به این زبان ها سخن می گفتند دارای قابلیت اداری و سازمان های اجتماعی برتر و فرهنگ ارزنده تری بودند و همین صفات موجب شده است که بر سراسر همین صفات موجب شده است که بر سراسر اروپا و قسمت های مهمی از آسیا و آفریقا نمیر کلالخ مثلا آفریقا دا او کشتار قتل عام شده آمریکادا دیر بو صفات که بردا وارموش چون ذهنلری ذهنسال بولار چوخ گجدی ایمیشلر و دیلری بتر گجدی دیلی ایمیش بولار ایدیه بلیبلر که بتر گجدی مدنیت در یارادالار و سورا کل مثلا اروپانون کلن توتالار آسیانی توتالار آفریقانی توتالار و دیر که و فرهنگ و تمدن درخشان یعنی او چوخ پارلاخ استلا کلتور و مدنیت نن گلیبلر دنیانی düzeldiblər و sonra deyir ki bunların mesela vətənləri sonra deyir eləyə bilər Rusiya ola eləyə bilər İran ola eləyə bilər bilmirəm Qara Dəniz ola hamısı bunlar ki bu dillə danışır bu dillərə danışırlar bunlar hindi rupaylar hamısı ağdılar bu da bir oğdadır da bilirsiniz bir dənə müşkildir bizim mütəəssifanə bu etnikdə Yəni, mənzurum firslərdə. Budur ki, gələsən də ağ olasan. Çün sənin əcdadın, o aryaylar ağmışlar. Sonra deyir, amma mütəəssifənə o şöbələr ki, bəzi cünubi məntəqələrdə yaşayırlar, onlar bəzi şey olublar da, bizə rəbzə qərə olublar, siyah çörda olublar. Və sonra da, məsələn, bu öz tənaqızlarına yetişir, vəli bedunə, məsələn, heç tozih vermir,
تناقضلارمش دینن بو آتلر. مثلا بیرده دیر که وقتی هخامنشیلر به اصطلاح شاهلغای تیشدیلر بلار آرامی خطی و دیلی اقتباس دیلدیلر. چون ارده آرامی دیلی شیدی. مثلا بیتنه سامی دیلردن دی. ارده چوخ گجدیمیش. و سورا دیر که بلار تمام ندی اسنادی شی دیلر ایلامی دیلر ایلامی دیلر مثلا یازوپلار حتی تخت جمشید ده و سورا ازی باشا تشور که بو بی تناقض دی بیز به بله گوش دیمیش دیدیمیز به بله گوش دیمیش که بتر مدنیت یارات میشو بتر کلتور یارات میشو سورا دیر شاید علت کار برده این زبان ها جزی نباشد که شاهنشاهی هخامنشی با سرعت بر سراسر دنیای متمدنان روزگار استیلا یافت وارث تمدن ها و فرهنگ های متعددی گشت و مجبور شد در چنان دستگاه پهناوری دبیران و کارمندانی که پرورش یافته بودند از قبل آنها را به کار بگیرد تا آنها با همان زبانهای قبلی به اصطلاح اداری ایشلری انجام برالد. یعنی او دیلر که اردا واردی آرامی، ایلامی، نبیلیم آشوری چوخ دیلر اولار هاموسی او ایشچیلر و کارمندلر که اردا ایشتیر دیلر هاموسی بود دیلره دانش دیلر. پس یاخچی یول بودی که بلاره میدان برسند الا اوش که مثلا تویلر گردیلر ایران دا یعنی گلدیلر گردیلر که خب مثلا بی دیل وار هر حال دا دیوان دیلی اولوب بی دوره دا سامانیان تاهریان نبیلیم او شمال شرق دا بویشی گروپلر فارسی دیدیلر خیلی خب گویش دیلر دیوان ایشین گرسون اما بو معنادا دردی که عربی دیلی ممنوع لسنر یا بلیمیرم ترکی دیلی مثلا اسکی گرسونر اصلا بو معنادا دردی. بنابراین بود تمام بود سوزدری که دیر خانلری شده یه چی را که ای وای پس هخامنشیان که اشتن دیل در واقع دانشور دیلار تمام اسناد داره اشتن دیل ده و فارسی چوخ آز اردا اشتنیم چون که سننگاباخ اردا اقوام بارموش اولاران دیلری بارموش اولاران کلتوری بارموش اولار بسیلا کتابت داره بارموش سالا کتابتون یه خودی اصلا بلار بیدیش اصلا یه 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 فوکوس وار هله ده بودی که بو کتابلاری که آدم گرور باخور گرور بله فرو خانم مراقلسی شخص استیم شو باز شو کس مخته مراقلسی بودی که اصلا سومردن ایس دانشما یوکتی یعنی اصلا سومر فا اصلا اله بیش مثلا سومری خط و رسمی olmayıبدی الفاسی الفابتی olmayıبدی چون اولا طبیعتا شوشنده تاریخ بوی بو İran fəlatının şümalı qərbindən tutaq, Mavarun nəhddən tutaq, hətta Qafqazlarda tutaq, bunlar yaşayıblar, bunlar rəsmur xəttləri var imiş, alfabetləri var imiş. Heç elə bil, Sumer yoxdur. Bunların xanlarının da o kitabları ki, İranda da çox belə İran şəhərləri buna istinad edirlər bəzən. Görüyor ki, sən o tarixə işarə eləmək. Yəni, maddan söhbət eləyə başqa o silsilələrdən, imperatorluqlardan söhbət eləyə, amma Sumerdən bir ad yoxdur yani. Olsa bir balaca da bunlar əgər cəsarətləri olsaydı ki yoxdur və sifarişi məncə tarix yazıblar. Sumer tarixinə işarə eləmir. Buyurun Furu xanım, zamanımız əlbəttə bu bölümdə bitibdi. Sizin əgər mən bu əməl bir cümlə deyim. Bəli, bu məsələ budur ki, mən istəyirdim deyəm bu müstəmləkəçilik ya müstəəmərə olmaq Farslarda ittifaq düşüb. Yəni, məsələ budur ki, vəxti biz yallı gedir və bu cür fikirlərə yapışır, bu cür, siz baxınız, Qacar dövrəsində İran dağılır, yəni məmalik məhruzə rəsmən dağılmaq tərəfinə gedir və vəziyyət çox-çox pisdir, çox gərgindir, millət acdir, iqtisad xarabdir, İran nimi müstəmirə ya yarı müstəmirədir və çox ziyallılar oturublar, fikirləşirlər ki, biz gələn nə qayıraq? Mən bunun üstündə gələn seri danışacağım ki, çox ziyalılar bunun üstündə danışırlar. Osmaniya baxırlar, Qafqaza baxırlar, bilmirəm, Rusiya baxırlar və fikirləşirlər ki, biz gələn nə qayıraq? Burada bir, iki, üç nəfər var ki, əslən bir ayrı məsir gedir. Yəni, bunlar fikirləşirlər və bu nəticə etişirlər ki, biz iqtisadi reform, bilmirəm, siyasi reform, bilmirəm, islahat falan, bunlar istəmirik. Biz gələk qayda xəxamənişi dövrəsinə. Biz gələk İranın əzəmətin ehya eləyək. Və bir çox ideolojik... Bastangərayı əndişəsi, bəli, düşüncəsi Bastangərayı. Bəli, mən çox demişəm ki, bu çox güclü bir ideoloji dərdi əvvəldə. Dövlət ki gəldi dalına və fəza dəyişdi, dövlət buna çox, nə deyələr,
şey verdi, güc verdi, buna imkanat bağışladı. Mazeret verdi, tabii. Bu edebildi ki bunları neşr verir İran'da. Ben istiyorum bu iki denem mesela ceryan, ne derler, fikri ya zihinsel ceryan üstünde gelen seni bize ve biz danışaq ki, pes iki tane yol vardı bizim kabağımızda. Veli ne oldu ki, ne derler, Qur'e kar bir namı an divane zeden. Yani o divanelerin mesela teorileri geldi iş başına ve güç tapdı ve meydan tuttu eline. Ben fikirlerim ki bunu koyarım. Çok sağ olun Furuk Hanım. Bizden de müslümanla mənzuruz, Azərbaycanlıların ziyarlarını təhsil edirsiniz. Bəli.